ABŞ Prezident Administrasiyası büdcənin azaldılması ilə bağlı Konqresə tövsiyələrini açıqlayıb. Tövsiyələrdə 2018-ci ildə ABŞ-ın Azərbaycana maliyyə yardımını 90% azaldaraq 1 milyon dollar təşkil etməsi qeyd edilir. Ermənistana gəldikdə isə azalma 67%-dir. Yəni ABŞ-ın bu ölkəyə maliyyə yardımı 20,4 milyon deyil, 6,7 milyon dollar təşkil edəcək. Tramp administrasiyası eyni zamanda Gürcüstan və Ukraynaya nəzərdə tutulan maliyyə yardımının azaldılmasında da israrlıdır. Müvafiq tövsiyələrdə Gürcüstana maliyyə yardımının 58%, Ukraynaya isə 70% azaldılması məqsədə uyğun sayılıb.